Analar tez-tez uşaqlarında ishal, qarında ağrı, qusma, iştahsızlıq kimi əlamətlərlə müraciət edirlər. Bu hallar daha çox rotavirus infeksiyalarından xəbər verir. Bu xəstəlik əsas hava damcı yolu vasitəsilə yayılır. Eyni zamanda çirkli əllərdən təmiz olmayan meyvə, tərəvəz qəbul etdikdə, su içdikdə, çirkab sular qəbulu zamanı belə hallar yaşana bilir və eyni zamanda tez və qısa bir müddətdə bu virus infeksiyası uşaqlar arasında yayılır. Məktəblər, bağçalar, eyni zamanda körpə uşaqlar arasında da bu virus infeksiyalarının yayılma halları baş verir. Bu infeksiyaların xüsusi bir müalicəsi yoxdur. Yəni antivirus və yaxud da antibakterial müalicə aparılmamalıdır. Burada əsas məqsəd elektrolit mübadiləsinin, yəni su-duz mübadiləsinin itirilməsinin qarşısını almaqdır. Belə bir vəziyyətdə anaların xüsusilə diqqət etdiyi hal əsasən uşaqlarda susuzluğun qarşısını alınmasıdır. Bu hal uşaqlarda dərilərinə quruluq yaranır, gözaltı çuxurları yaranır, gözaltı kölgəliklər olur. Uşaq belə ağlatsa belə gözyaşı ifrazı yaranmır. Buna xüsusilə də diqqətlə yanaşmaq lazımdır və vaxtında uşağı həkimə aparmalıdırlar.